Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrini və digər dövlətlərin təcrübələrini nəzərə alaraq koronavirus riskinin yayılması ilə əlaqədar 29 fevral 2020-ci il tarixindən saat 16:00-dan etibarən 2 həftəlik müvəqqəti dövr ərzində Azərbaycan Respublikası və İran İslam Respublikası arasında dövlət sərhədlərinin məhdudlaşdırıcı rejim əsasında bağlanılması barədə qərar qəbul olunub. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətindən məlumat verilib. Yaranmış vəziyyət İran İslam Respublikasının aidiyyatı dövlət qurumları ilə müzakirə olunub və Azərbaycan Respublikasının bu qərarı barədə İrana məlumat verilib.